Aziz dostlar, her birinizi YouTube kanalımda salamlayıram. Bu soruşanlar ki, mayonez necə hazırlanır, hansı videonun hansı hissəsindədir, xüsusən onlar üçün mayonez eləyəcəm bugün, hazırsızsa gəlin. Mayonezin püf nöqtələri və necə alınır, necə alınmır, bəzən məndə də alınmır. Onun üçün alınmırsa necə toparlamaq lazımdır, bütün sirləri sizinlə paylaşacağım. Təbii ki də evdə mayonez hazırlamaq daha qənaətlidir və daha təbiidir. İçində heç bir qatqı maddəsi yoxdur və başlayaq dostlar. Bizə lazım olan bir dənə yumurta olacaq. Əgər ki siz mənim kimi blenderdə hazırlayacaqsınızsa, bir ədəd yumurta sizə kifayət eləyəcək. Amma əgər ki siz mənim kimi blenderdə deyil, mikserdə hazırlamaq istəyirsinizsə, onun hazırlama qaydası fərqlidir. Onun üçün mən bugün blenderdə necə hazırlamaq lazımdır, asan yolunu sizə göstərəcəm. Bir yemeği kaşığı hardal var burada. Acı hardal değil dostlar. Ve görürsünüz ki qabım uzun sovdur. Yani xüsusən de bu önemli detallardan biridir dostlar. Uzun sov qabınız olsun. Duz qarabiberi buraya əlavə eləyirəm. Bir çimdik, bir çimdik. Daha sonra dadına bakacak. Eğer az olsa yenə də əlavə eləyəcək. Ve zeytinyağı var burada. 175 mg. Bunu da əlavə eləyirəm qabımıza. Gördüyünüz kimi bütün yumurta ilə hardal qaldı altta. Təbii ki də zeytinyağı çıxdı üzə. Blenderi xüsusən də yüksək sürəti alırıq 12-yə. Sizin də əgər boş blenderınız varsa üzərində bu cür bir qab gəlir. Xüsusən də dediyim kimi bu qab çox önəmlidir. 12-yə alırıq, bandırırıq ta sona qədər yumurtanı bağlayacaq şəkildə ki yumurta ilə hardal heç bir şey heç bir yerə qaça bilməsin, yəni yeri olmasın. Və yüksək sürətdə blenderimizi işə salırıq. Dostlar, gördüyünüz kimi artık mayoneza benzer bir karışım burada alındı. Biraz limon suyumuz var burada, bir yemeği kaşığı. Dediğim kimi püf nöqtələri nədir dostlar? Püf nöqtələri odur ki, blenderı dibinə kimi qabı saldım və heç də tərpətmədən dediğim kimi yumurta ilə hardalı orada sıxışdırdım və gözəl bir şəkildə qarışdırdım və gördüyünüz kimi mayoneza benzer bir karışım oldu. Dostlar, mayonezimiz demək olar ki hazırdır. İstəsəz sarımsağla ləzzətləndirə bilərsiniz. İstəsəz biraz da bitki yağı əlavə eləyə bilərsiniz. Yani bu cür bir qarışım alındıqdan sonra istədiyiniz qədər, yani təxminən bir qab dolu bitki yağı bu yumurtanın içində yeridə bilərsiniz. Bunun üçün qarışdıra-qarışdıra yavaş-yavaş bitki yağını əlavə eləyirsiniz və qarışım yenə də qatlaşa-qatlaşa bitki yağını canını alır. Gördüyünüz kimi dostlar, 5 dəqiqə belə çəkmədi ev şəraitində bu cür ləzzətli mayonez hazırlamaq. Önəmli olan tiyolardan da biri odur ki dostlar, bütün ərzaqlar ev temperaturunda, ev dərəcəsində olmalıdır. Nuş olsun.